Vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni mənzil çəkib təqdim edirik. Xırdalan dairəsinə tam yaxın məsafədə, əsas yoldan təxminən 50 metr aralı məsafədə. Bir otaqdan iki otağa düzəlmə mənzildir. Ümumi sahəsi 60 kvadratdır. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağında mənzilin mətbəxidir. Tam əşyalı formada satılır. Görünən bütün əşyalar hamısı qiymətə daxil, çox münasib qiymətdə satışa çıxıb, alıb rahatlıqla mənzili 450-500 manat icarəyə də verə bilərsiniz. Burada mənzilimizin əsas giriş qapısı, belə bir geniş dəhliz var. Dəhlizin döşəməsi istipondan təsis olunub. Burada belə bir şkaf da yığılıb. Tam yaşayışlı binadır. Qazı suyu işığı fasiləsiz, sürətli 2 lift, yeraltı qaraj, 24 saat mühafizə mövcuddur. 16 mərtəbəli yeni tikili binanın 9-cu mərtəbəsində yerləşir. Sənəd kupçadır, kupçası əldə, ipotekaya tam yararlı mənzildir. Burada isə mənzilimizin belə bir geniş yataq otağı var. Xırdalan dairəsinə çox yaxın məsafədə tam yaşayışlı binadır, sənədi kupçadır. Mənzilimizin qiyməti start olaraq 105 min manatdır. Görünən əşyaların hamısı bir yerdə satılır. Ətraflı məlumat üçün telefon nömrələri qeyd olunub, buyurub zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Çox sağ olun.